Mədəni şurasında etik jurnalistika təşəbbüsləri və Azərbaycan layihəsi çərçivəsində jurnalistlər üçün növbəti təlim keçirilir. Jurnalistlərin təhlükəsizliyinə həsr edilən təlim 3 gün davam edəcək. Etik jurnalistika təşəbbüslər və Azərbaycan layihəsi çərçivəsində artıq 3-cü təlim keçirilir. Məqsəd Azərbaycan media təmsilçilərinə beynəlxalq təcrübə barədə məlumat verməkdir. Jurnalistlərin təhlükəsizlik məsələsinə həsr olunan təlimdə kütləvi informasiya vasitələrini təmsil edən 32 jurnalist iştirak edir. Təlimdə peşə fəaliyyəti zamanı jurnalistlərin təhlükəsizliyi, səssiklərin əhatə olunması və məlumatın verilməsi, səfər təhlükəsizliyi, özünü müdafiə texnikası və digər mövzular müzakirə edilir. Təlim jurnalist ölkəsi ilə bağlıdır. E, Jurnalistlar çətin anda burada çox sahəli funksiyalar nəzərdə tutulur. Jurnalistlər ekstremal situasiyalarda, tutaq ki, kütləvi toplanıntılar, ixtişaçlar zamanı, yax da ki, e, fövqəladə halların baş verdiyi yerlərdə necə davranmalıdırlar? E, onlar həm reportajlar hazırlamalı, həm informasiya əldə etməmlələr, həm də gözlərin şəxsi təhlükəsizliklərini təmin etməlidirlər. It doesn't need to take always the risk. Jurnalistlər iş prosesində müəyyən risklər, təhlükələrlə üzləşirlər. Təlimin keçirilməsində məqsəd həmin təhlükələrin azaldılması ilə bağlı jurnalistləri təlimatlandırmaq və tövsiyələr verməkdir. Basically as well. Gedidə ki, Avropa Komissiyasının maliyyə yardımı, Mətbuat Şurası, Beynəlxalq Avrasiya Mətbuat Fondu və Jurnalistlərin Hüquqlarını Müdafiə Komitəsi və Demokratik Jurnalistlər Liqasının təşəbbüsü ilə keçirilən təlim 3 gün davam edəcək.